Gülzar İbrahimova Kəndirbaz. Bir kəndli balaca bir qızı kəndxudanın yanına gətirib deyir: Kəndin ağasısan. Bu qız bizim qonşunun qızıdır. Yetimdir. Nə yaxını var, nə qohumu. Mən də kasıb adamam. Baxa bilmirəm. Neyniyim? Bir yol göstər. Kəndxuda çox acgöz, tamahkarın biriymiş, soruşur. Zirək qızdır, iş biləndir, yoxsa tənbəlin biridir? Yox, yox, həm ağıllıdır, həm işləydi, həm də çox şən qızdır. Hə, onda qoy elə bizdə qalsın. Kəndxuda dedi. O gündən Tərlalə kəndxudanın evində qalıb, ev işləri görməyə başladı. Bir az böyüyəndən sonra isə kəndxuda onu bir hoqqabaza köməkçi verdi. Hoqqabaz Tərlaləyə kəndir üstə gəzməyi, hündürdən yanan suya tullanmağı, ağızdan alov çıxartmağı öyrətdi. Sonra da yanında məhəllə-məhəllə gəzdirib onunla pul qazandı. Tərlalə hoqqabaza çoxlu pul qazandırırdı. O da qazancın çoxunu kəndxudaya verir, bir azını da özünə götürürdü. Kəndxudanın arvadı özündən də betər acgöz idi. Onlar qızı o qədər işlədib yorurdular ki, gecələr qızın ayaqları sızım-sızım sızıldayırdı. Səhər o hamıdan əvvəl oyanmalı, evin bütün işlərini görməli, yemək bişirməli, sonra da hoqqabazla məhəllə-məhəllə gəzib kəndirbazlıq eləməli, cəmaatı heyrətləndirməli, əyləndirməli, bu yolla çoxlu pul qazanmalı idi. O günkü hoqqabaz az pul qazanırdı. Həmin gün Tərlalə evdə danlanırdı. Amma bununla belə o qədər şən idi ki, səhər yenə gülər üzlə, mahnı oxuya-oxuya durub işə başlayırdı. Belə-belə Tərlalə böyüyüb, gözəl, ağıllı, işgüzar yeni yetmə qız oldu. O daha məhəllə-məhəllə gəzib kəndirbazlıq eləmək istəmir. Ona görə tez-tez danlanırdı. Bir gün səhər Tərlalə yenə mahnı oxuya-oxuya çay kənarına gəldi ki, paltarları yusun. Bir də gördü, suda bir paltar var, özü də kola ilişib qalıb. Fikirləşdi, yəqin qonşuların paltarıdır, yuyanda çay aparıb. Çubuqla bir təhər onu sahilə çəkdi. Götürmək istəyəndə gördü ki, ağırdır. Qız baxdı ki, bu paltar deyil, körpə kimi bələnmiş bir cavan oğlandı. Əvvəl elə bildi ki, ölüb. Qorxub onu uzağa itələdi. Bu vaxt cavan sızıldadı. Su! Qız başa düşəndə ki, cavan sağdı, onu çaya itələdiyinə çox peşman oldu. Soyuq olsa da tez çirmələnib suya girdi. Çay həm dərin idi, həm də iti axırdı. İti axan çay az qaldı ki, qızı suyuna qatıb aparsın. Amma Tərlalə qorxmadı, qayıtmadı. Oğlanı çətinliklə də olsa, çəkib sudan çıxartdı. Tez qaçıb evdən od gətirib ocaq yandırdı. Oğlanın paltarlarını qurutdu. Ona yarpız çayı içirtdi, külləmə kartof yedirtdi. Cavan yavaş-yavaş özünə gəldi. Ayağa qalxıb getmək istəyəndə dedi: Yaxşılığını yaddan çıxarmayacam. İndi gedim, düşmənlərimi axtarım tapım, qisasımı alım. Səni kim suya atıb, oğlan? Soruşanda oğlan başına gələnləri Tərlaləyə danışdı. Qız ona qulaq asıb, gözdə gəlirəm, dedi və qaçdı ambardan kəndirlə boxça gətirdi.
mən də səndən gedirəm. Gedək sənin qisasını alaq. Yox, yox, sən ara gedirsən. Səni heç yerə aparan deyiləm. Oğlan bunu demişdi ki, Tərlalə gördü Hoqqabaz, Kəndxuda, bir də onun arvadı qışqıra-qışqıra gəlirlər. Harda yetib batmısan qız? Deyə Kəndxuda hirslə qışqırdı. Cəmaat tamaşaya yığılıb, səni gözləyir, hardasan? Hoqqabaz da qıza acıqlandı. Az qalıb gün ortaya, həyət baca süpürülməyib, yemək bişməyib. Çay kənarında yad oğlanla danışmağına görə gör sənin başına nə oyun açacağam. Deyib, Kəndxudanın arvadı da bu yandan Tərlaləni hədələdi. Tərlalə bunu görüb, tez ağaca bağlanmış bərəni açdı. Var gücü ilə onu çayın ortasına itələdi. Özü də üstünə atıldı. Üç ağaclı bərə bir az çayın ortasında fırlandı, sonra sürətlə çay aşağı üzdü. Cavan, tullan bərəyə, yoxsa onlardan canını qutara bilməyəcəksən, deyə qız qışqırıb oğlanı çağırdı. Oğlan bir gedən bərəyə, bir dəyənəklə gələnlərə baxdı, baxdı, birdən qaçıb özünü bərənin üstünə atdı. Bərə açdı, qızla oğlan ikisi də çaya düşdü. Tərlalə tez oğlandan tutdu, amma bərənin də ipini əlindən buraxmadı. Tərlalənin qəhqəhəsi onları qovanların ağlamağına qarışdı. Kəndxuda ağladı ona görə ki, gündəli qazancı əlindən çıxdı. Hoqqabaz ağladı, çünki kəndirbaza baxmağa gələnlərdən əvvəlcədən pul yığmışdı. Kəndxudanın da arvadı ağlayırdı, çünki bundan sonra tövləni özü təmizləyəcəkdi. Ev eşiyin bütün işlərini də özü görəcək, üstəlik yemək də bişirəcəkdi. Çay iti axıb cavanları pis adamlardan uzaqlaşdırdı. Tərlalə yetim idi, onu incidənlərdən qaçırdı. Bəs bu cavan kimə pislik eləmişdi ki, onu bu yaşda ədiyala büküb suya atmışdılar? Qulaq as, bu məmləkətin, yəni Sultanabad məmləkətinin çox gözəl bir şahı vardı. Şah o qədər ədalətli idi ki, adını Adil Şah qoymuşdular. Adil Şahın bir oğlu, bir də gözəl xanımı vardı. Şah başına böyük, qüdrətli ordu toplamışdı. O tez-tez hərbi yürüşlərə çıxar, işğalçılarla, zülmkarlarla müharibələr aparıb, cəmaatı azadlığa çıxarar, qulları azad edərdi. Bir gün şah eşitdi ki, ismi Gülxanə məmləkətində zalımın biri şaha qəsd edib, özünü onun yerinə şah elan eləyib. Adil Şah eşitdiyi xəbərdən çox pis oldu. Çünki ismi Gülxanə məmləkətinin şahı çox ədalətli, yaxşı bir adam idi. Təzə şah isə tacı başına qoyan gündən xalqa zülm eləyirdi. Məmləkətin cəmaatı üz tutub qərib diyarlara. Adil Şah qərara aldı ki, ismi Gülxanəyə səfər eləsin. Yola düşməzdən əvvəl elan elədi. Bugündən şahlığı xanıma tapşırıram. İnanıram ki, mən səfərdən qaydana qədər hər iş qaydasında olacaq. Etibarına görə təşəkkür edirəm, şahım, deyib xanım şaha təzim elədi. Vəzir, sən də xanıma kömək eləyərsən, əziyyət çəkməsin. Baş üstə şahım. Deyib, vəzir əsə-əsə cavab verdi. Nə lazımdırsa, eləyəcəm şahım. Vəzir niyə əsirdi? Çünki əvvəllər şah səfərə çıxanda şahlığı həmişə vəzirə tapşırardı. Bu dəfə isə padşah taxtı tacı xanımına tapşıranda vəzir çox pis oldu. Hirsindən rəngi oldu ağappaq. Sonra şah xanıma bir xəritə də verib dedi.
Yol çox uzaqdır. Düşmən də güclüdür. Ola bilər səfərim uzansın, gec qayıdım. Bir gün oğlumuz Elsəvər yanıma gəlmək istəsə, bu xəritəni də verərsən ona, gələr. İsmi Gülxaniyə ən qısa yol bu xəritədə var. Şah doğmaları ilə halallaşıb hərbi yürüşə çıxdı. O 100 min əskər də başında düz 100 gecə, 100 gündüz yol getdi. Axır ki gəlib İsmi Gülxaniyə çatdı. Ölkənin zalım şahı eşidəndə ki, Adil şah onun üstünə gəlir, şəhərə girən bütün yolları bağladı, ordusunu da döyüşə qaldırdı. Möhkəm döyüş başladı. Döyüşlərin birində Adil şah elə qəzəbləndi ki, qılıncını götürüb özü döyüş meydanına atıldı. Ağır döyüşdən sonra o zülmkar şahı məğlub edə bildi. Qələbə şeypuru çalındı, cəmaatın canı zalım şahdan qutardı. Döyüşdə Adil şahın gözünə azca qan gəlmişdi. Həmin qan bir neçə günə elə artdı ki, şahın gözlərini tutdu. O dünya işığına həsrət qaldı. Nə qədər həkim, təbib, bilici yığışdı, dərman axtardı, şahın gözlərinə çarə tapa bilmədilər. Bir dərviş dedi, Şah sağ olsun, dediyimi eləsən, gözlərin açılar. Yaxınlıqda ən yaxın qan qohumun var? Yox, yoxdur, deyə şah cavab verdi. Əfsus, deyə dərviş təəssüfləndi. Bir qan qohumun əlini gözlərinə çəksəydi, gözündən qan çəkilərdi. Amma qəm yemə şah, övladına xəbər yolla, durmasın, gəlsin, əllərini gözlərinə çəksin, gözlərin də şəfa tapsın. Şah xanımına məktub yazdırıb, göyərçinlə onu vətəninə göndərdi. Xanım məktubu oxuyan kimi oğluna tapşırdı ki, səfərə çıxmağa hazırlaşsın. Vəzir eşidəndə şahın gözləri tutulub, sevindi. O paxıl və çox tamahkar idi. Amma özünü elə aparırdı ki, şah ona inanır, mühüm məsələləri vəzirə tapşırırdı. Vəzirin Hümmət adlı pis bir oğlu vardı. Şahzadə ilə Hümmət yaşı dolardı. Şahzadə yaxşılıqda öz atasına, Hümmət də pislikdə öz atasına çəkmişdi. Oğlanlar çox vaxt bir yerdə olardılar. Hümmət həmişə şahzadənin paxıllığını çəksə də, heç vaxt bir üzə verməz, özünü ona mehriban qardaş kimi göstərərdi. Özü də uşaq vaxtından yalan danışmağı xoşlar, yalandan and içərdi. İndi vəzir eşidəndə ki, şahın gözləri tutulub, yavaşca oğluna dedi. Oğlum, mən illərdir ki, belə bir məqam axtarırdım. Nə məqam ata? Bu fürsət əlimizə göydən düşüb. Mən nə deyirəmsə eşit, əməl elə. Az bir vaxtda sən də şah olacaqsan, mən də. Hümmətin gözü böyüdü. O necə ola bilər? Birimiz ismi Gülxanədə şah olacağıq, birimiz də öz məmləkətimizdə. Nə fikirləşmisənsə, mənə də de. Deyə Hümmət sevindi. Qulaq as. Deyib vəzir pis əməllərinə başladı. Əvvəl o oğluna bütün xainlikləri öyrədib, axırda dedi. İndi isə get Elsəvərə de ki, şahımızın belə ağır günündə mən səni tək uzaq səfərə buraxa bilmərəm. Mən də səndən gedirəm. Sonra da xanımdan izn istə. Hümmət atası deyən kimi elədi. Dil töküb hər ikisini yola gətirib, Elsəvərlə səfərə hazırlaşdı. Nəhayət, cavanlar yola düşdülər. Bir xeyli yol gedəndən sonra bir çaya çatdılar. Axşamın şərindən səhərin xeyri yaxşıdır. Gəl gecəni çay kənarında dincələk. Səhər gedərik. Hümmət dedi.
Elsəvər razılaşdı. Çadır qurdular, rahatlandılar. Gecə yarısı Hümmət yatdığı yerdə Elsəvərin burnuna dərman tutub onu bihuş elədi. Sonra onu bir ədyala büküb, sürüyə-sürüyə gətirib çaya saldı. İti axan çay Elsəvəri daşlarına çırpa-çırpa apardı. Elsəvər ayılıb özünü suda görəndə dəhşətə gəldi. Köməyə çağırdı, harayladı, haldan düşənə qədər qışqırdı. Xoşbəxtlikdən onun sırıqlı ədyalı qu tükündən olduğu üçün suda batmadı. Qoy şahzadə yavaş-yavaş suda üzsün, görək Hümmət neynədi. Hümmət gecəni rahat yatdı. Səhər vəzir öyrətdiyi kimi şahzadənin paltarını geyindi, qızıllarını, xəritəsini də götürdü, ismi Gülxaniyə yola düşdü. Gedəndə bir köynəyini də çayın kənarında kola ilişdirdi ki, hamı elə bilsin cavanlar çayda boğulub. Hümmət düz 100 gecə, 100 gündüz yol gedib ismi Gülxaniyə çatdı. Özünü şahzadə Elsəvər kimi qələmə verib atasını soraqladı. Saraya bir xeyli qalmış, yolda qarşısına iki təlxək çıxdı. Təlxəklər çox gülməli geyinmişdilər. Alabəzək paltarlarına baxanın gülməyi gəlirdi. Onlardan biri atılıb düşür, o tərəf bu tərəfə qaçır, hoqqa çıxarırdı. O biri isə elə hey danışırdı. Qoy təlxəklər hoqqa çıxarsınlar, Hümmət də onlara baxsın. Görək bundan əvvəl dəli çay selinə suyuna qatıb tərlalə ilə cavanı hara apardı. Çay cavanları bir xeyli aparandan sonra tərlalə tullandı, mindi bərəyə. Kəndirbaz olduğundan bu onun üçün elə də çətin deyildi. Oğlana da kömək elədi, o da qalxdı bərənin üstünə. Çay onları aparırdı ki, xoşbəxtlikdən balıqçılara rast gəldilər. Balıqçılar cavanlara kömək elədilər. Onları dəvələrə mindirib, ismi Gülxaniyə yola saldılar. İş elə gətirdi ki, onlar Hümmətdən tez ismi Gülxaniyə çatdılar. Yolun bir hissəsini çayla, qalanını da səhra ilə gəlib mənzil başına yetişdilər. Onlar Tərlalə ilə Elsəvər idi. Özlərinin kim olduğunu gizlədib, şəhər darvazasının keşikçisindən soruşdular. Yaxın günlərdə Sultanabad məmləkətindən bura bir cavan oğlan gəlməyib. Yox. Keşikçi cavab verdi. Sonra cavanlar bir kənara çəkildilər. Tərlalə boğçasından iki təlxək paltarı çıxartdı. Birini özü geyindi, o birini də Elsəvərə verdi. Özü kəndirbazlıq elədi, Elsəvər də təlxəklik. Pul qazandılar, ac qalmadılar. Bax belə. Bu minvalla onlar neçə gün Hümmətin yolunu gözlədilər ki, onun hiləsinin üstünü açsınlar. Nəhayət bir gün Hümmət gəlib çıxdı. Elsəvər ağzına yaşmaq vurmuşdu. O həm də danışmırdı ki, Hümmət onu tanımasın. Tərlalə atın üzəngisindən tutub Hümmətə yalvardı. Ağa, üzdən səxavətli ağıya oxşayırsan, işsiz qalmışıq, bizə iş ver. Mən qəribəm, işim yoxdur sizə verim. Aç susuzuq, bir tikə çörəyə ehtiyacımız var, nə iş desən bacararıq. Məni rahat buraxın, mən şahzadəyəm, atam xəstələnib onun yanına gedirəm. Bizi də atanın yanına apar. Xəstədirsə, hoqqa çıxaraq, kefini açaq. O görmür. Ay, aman, nə pis oldu. Onda biz ona mahnı oxuyarıq. O darıxmaz. Rədd olun burdan, yolumu kəsməyin. Tələsirəm. Ged, oğlan. Amma unutma ki, gərəyin ola bilərik. Biz elə eləyərik ki, sən tezliklə onun yerinə taxta oturarsan. Heç kəs də başa düşməz bunu necə elədik.
Xəstə atanın yerinə taxta çıxmaq bütün şahzadələrin arzusudur. Dedim ki, çıxın gedin, boş-boş danışmayın. Əlacımız yoxdur, şahzadə. Bir qarın yeməyə nə əmr eləsən eləyərik. Hətta kimi istəsən, öldürə də bilərik. Hümmət onları qovdu. Təlxəklər qaçıb, küskün-küskün biraz aralıda oturdular. Hümmət biraz gedəndən sonra dönüb təlxəklərə baxdı. Onlar bir kef oturmuşdular. Birdən Hümmət nə fikirləşdisə, dönüb əlinin hərəkəti ilə oğlanla qızı çağırdı. Sonra oturdu sərin bir yerdə, heybəsində nə yemək vardısa çıxarıb onlara verdi. Yeyin, yeyin sonra gedək. Bugündən ac qalmayacaqsız. Əvəzində mənə sadiq qul olarsız. Təlxəklər sevinib, baş üstə ağa, dedilər. Hümmət saraya çatıb keşikçiyə dedi. Açın darvazanı, mən elsəvərəm, şahzadəyəm. Saray darvazalarını açdılar. Hümməti tanımayıb, onu çox təmtaraqla qarşıladılar. Adil şaha xəbər apardılar ki, gözün aydın şah, oğlun elsəvər gəlir. Şah sevinç içərisində oğlunun görüşünə gedəndə ayağı ilişdi sütuna, yıxıldı. Oturub səbirsizliklə oğlunu gözlədi. Hümmət Adil şahın yanına çatanda səsini dəyişib elsəvər kimi danışdı. Uzun müddət atamı görməmişəm. Onunla görüşəndə təlxəklərdən başqa heç kim bizim olduğumuz otağa girməməlidir. Baş üstə şahzadə! Deyib keşikçilər çıxdılar. Otaqda şah, Hümmət və təlxəklər qaldı. Təlxəklər durmadan oyun çıxarırdılar. Oğlum, hardasan? Bu vaxt Adil şah soruşdu. Buradayam ata, gəlirəm. Deyə Hümmət cavab verdi. Sonra isə ağlamsınıb dedi. Axı, niyə sən dünya işığına həsrət qaldın, ata? Oğlum, canım gözüm, şükür ki, sağ-salamat gəlib çıxdın. Əhvalın necədir? Anan salamatdır mı? Hümmət cavab verdi. Əllərindən öpür, ata. Oğlum, yaxın gəl. Əllərini gözlərimə çək. Qoy gözlərim açılsın. Dünya işığını görüm. Biraz gözlə, ata. Şərab içək, sonra. Bunu işidəndə Adil şah həm kədərləndi, həm də şübhələndi. Çünki o, məktubda dərvişin dediklərini yazmışdı. Oğlu bilirdi ki, əllərini atasının gözlərinə çəksə, gözü açılacaq. Amma nədənsə oğlu gecikirdi. Sonra Hümmət hirslə qızın qolundan tutub qulağına nəsə pıçıldadı. Onun fikri zəhəri qarışdırmaqda qalmışdı. Bu ara Elsevər gizlincə atasının qulağına dedi. Ata, sus! Gözlərin açılsa, səsini çıxarma. Belə deyib, əllərini atasının gözlərinə çəkdi. Atanın gözlərinə nur doldu. O, balasını gördü, onu gözlərindən tanıdı. İstədi onu bağrına bassın, qışqırsın. Yadına düşdü ki, oğlu ona susmağı tapşırıb. Demək, burada bir sir vardı. Ona görə də sustu ki, görsün bu işlərin axırı necə qutaracaq. O, vəzirin oğlu Hümməti də tanıdı. Hümmət bilmirdi ki, artıq şahın gözü görür. O, şərab piyalələrini şahın yanına qoydu. Sonra isə... Ata, necəsən? Deyib, Adil şahı bərk-bərk qucaqladı. O, belə eləməsəydi, şah şübhələnər, şərabı içməz, hiləsi baş tutmazdı. Tərlalə bu fürsətdən istifadə eləyib, tez şərabların yerini dəyişdi. Hümmət piyalələrin birini özü götürdü. O birini isə işarə elədi ki, Tərlalə şaha içirsin.
Şah şərabı içən kimi Hümmət də öz badəsini son damlasına qədər içdi. Elə içib qutaran kimi də Hümmət sancıdan iki qat oldu. Hər şey gün kimi şaha aydın oldu. O, balasını bağrına bastı. Tərlalə və Elsəvər şahı xilas elədiklərinə çox sevindilər. Şah ölkəsinə qayıdandan sonra Tərlaləyə böyük bir saray tikdirdi. Həmin sarayda da Şahzadə ilə Tərlaləyə toy elədi. Toyda mən də vardım. İnan, inan! Yoxsa yalançılar kimi mən də and içərəm yalandan. Toyda düz yuxarı başa keçdim. Kişmişli, yağlı toy aşından yedim. Cavanlara, qoşa qarıyasız, oğullu uşaqlı olasız dedim.